Tarif Şurasının sonuncu iclasında daşınmaz əmlakla bağlı tariflər barədə də qərar qəbul olundu. Tariflər iki dəfə artırıldı. Bəs bu artım əmlak bazarında qiymətlərə təsir göstərə bilərmi? Cavabı əməkdaşımız Nərmin Nurəddin qızının araşdırmasında. Tarif Şurasının son qərarı ilə daşınmaz əmlakla bağlı əməliyyatların, o cümlədən evlərin özəlləşdirilməsi tarifləri iki dəfə artırılıb. Belə ki, çox mənzilli yaşayış binaları üzrə binanın ümumi sahəsinin hər bir kvadrat metri 40 qəpik yox, 85 qəpik olub. Qeyri yaşayış binaları və əmlak kompleksi üzrə isə dəyişiklik belədir. Əmlakın sahəsi 100 kvadrat metrədək olduqda 240 manat ödəniləcək. Əvvəl bu rəqəm 120 manat təşkil edib. Sahəsi 100 kvadrat metrdən 500 kvadrat metrədək olduqda isə ödəniləcək məbləğ 980 AZN təşkil edəcək. Əvvəl bu rəqəm 490 AZN olub. Mənzillərə görə isə qiymətlər belədir. Sahəsi 50 kvadrat metrədək olduqda 20 manat, sahəsi 50 kvadrat metrdən çox olduqda isə 1 kvadrat metr üçün 33 qəpik ödəniləcək. Həyətyanı və bağ sahələri üzrə isə dəyişiklik belədir. Sahəsi 0,2 hektar olduqda 20 AZN, əvvəl bu rəqəm 12 manat təşkil edib. Sahəsi 0,2 hektardan çox olduqda isə hər əlavə 0,1 hektar üçün 1 manat 70 qəpik ödəniləcək. Ekspertlərin fikrincə, ilkin qeydiyyat zamanı xidmət haqları və tariflərin artırılması zəruri olsa da, təkrar qeydiyyatda, xüsusilə də mənzillərdə qiymətin iki dəfəyə qədər artırılmasına ehtiyac duyulmur. Buna baxmayaraq, xidmət haqlarının artımı mənzil bazarında bahalaşmaya səbəb olmayacaq. Çox mənzilli binaların qeydiyyata alınmasına görə 1 kvadrat metr üçün təyin olunan rüsumlar 1 manatdan aşağıdır. Bu, təbii ki, qiymətə təsir göstərən səbəb deyil. Eyni zamanda burada söhbət daha çox inventarlaşma və qeydiyyat zamanı tələb olunan rüsumlardan gedir daha çox. Və həmin rüsumların artırılması hesab etmirəm ki, əmlak bazarında hər hansı formada bir dəyişikliyə gətirib çıxarsın. Əmlak məsələləri üzrə Dövlət Komitəsinin rəsmisi isə bildirir ki, artırılan rüsumlar yüksək deyil. Evlərin özəlləşdirilməsi tariflərinin iki qat artması isə bu sahədə fəaliyyət göstərən icra hakimiyyəti orqanlarının xidmət keyfiyyətini artıracaq. Xidmətlərin keyfiyyətinin artırılması ilk növbədə ərazi idarələrinin maddi texniki bazasının möhkəmləndirilməsini, işçilərin əmək haqqının artırılmasını və onların maddi həvəsləndirilməsini əsasında baş verə bilər ki, yüksək səviyyəli xidmətlər göstərilsin. Tariflər bir dəfəlik xərclərdir. İnsanlar, deməli, sahibkarlar, vətəndaşlar öz mülklərini sənədləşdirməklə, deməli, bir dəfəlik xərc çəkməklə, deməli, həmin əmlak üzərində qanuni hüquqlarını dövlət tərəfindən tanıdırlar. Onu da deyək ki, daşınmaz əmlakların özəlləşdirilməsi tarifləri sonuncu dəfə 2009-cu ildə dəyişdirilib. Nərmin Nurəddin qızı, İbrahim Hüseynli, İTV Xəbər.